Hoş gördük. Növbəti üçüncü zəngin, hökümlü sahibi. 23 yaşındayken büyük ədib Cəfər Cabbarlının diqqətini çəkən, qızının bədbəxtliyində günahlandırılan, keçmiş həyat yoldaşının arvadının əri ilə eşq yaşayan və qızının ölümünə cəmi bir il dözə bilən xalq artisti Hökümə Qurbanova. Onda Tanrı kimi qovdu cənnətdən, bilmirəm. Əsli Tanrıya bəllidir. Mənə bəlli olansa, mənim anladığım həqiqətdir. Bütün qadınların həqiqəti. Bəşəriyyətin ən kədərlisi, ən dözümlüsü olan qadındır. Bu qadın Tanrıdan sonra dünyanın ən möhtəşəm, ən tənha varlığıdır. Bu qadın qəlbindəki ən ağır kədərə rəğmən üzündə təbəssüm gəzdirəndir. Ona çöhrəsində Cakonda'nın sirli təbəssümünü gəzdirir deyirdilər. Və zamanla bu fikir onun taleyində əksini tapacaqdı. İnsanı valeh edən, fəqət silinməz və kədərli bir təbəssüm. Hökümə Qurbanovanın təbəssümü və acı gerçəklərlə dolu taleyi. Hoş gördük İlham müəllim. Hoş günümüzə gəlin. Bugün Hökümə xanımı xatırlayırıq, yada salırıq. Böyük suafdır, gözəl işdir. Hökümə xanım Azərbaycan Milli Teatrının sütunlarından biridir. Bu, bəlağətli deyim, deyil, olan həqiqətdir. Çünki siz məndən də yaxşı bilirsiniz ki, Azərbaycanda hələ 20-ci ilin ortalarına qədər milli aktrisalarımız yox idi. Hökümə xanımın yaradıcılığı bütün şəkildə Akademik Milli Dram Teatrı üçün yox, Azərbaycan teatr tarixi üçün şərəfli bir yoldur. Mən deyərdim ki, məktəb səviyyəsində bir yaradıcılıq konsepsiyası müəyyənləşdirib, səhnə mədəniyyəti müəyyənləşdirib, janr, üslub müəyyənləşdirib öz üçün. Yaddaşlarda zabitəli və hökümlü qadın kimi qalan Hökümə xanıma yəqin ki, bu xüsusiyyətlər anası Malikət Maqamayevadan keçmişdi. Malikət xanım bəstəkar Müslüm Maqamayevin doğmaca bacısı idi. Ziyalı və zəngin həyat sürən ailənin xoşbəxtliyi isə Azərbaycanda Sovet hakimiyyəti qurulan kimi darmadağın olundu. Sovet hakimiyyətinin sərt və vecsiz qanunları, İnsanları istədiyi kimi idarə etməsi onlarla, bəlkə də yüzlərlə ziyalı və imkanlı ailələrin ittifaqını dağıdırdı. Onlardan biri də hökümənin ailəsi olur. Qılınclarının dalı qabağı kəsən bolşeviklər ailənin iki mərtəbəli mülkünü əlindən alır. Özlərinə isə sahibi olduqları evdə cəmi iki otaqlı mənzil ayrılır. Nəticədə hökümənin atasının ürəyi dayanır. Təbii ki, bundan sonra ailədə maddi sıxıntılar da yaranır. Və yazırlar ki, hökümə oğlan paltarı giyinib baqqal dükkanına çuvallarla yük daşıyır. Əvəzində isə bir ovuc un alırmış. Belə bir ifadə var ki, hər bir şöhrətli adamın kölgəsində faciəli bir həyat durur. Bizim Hökümə xanımın səhnədəki möhtəşəm təntənələri, tamaşalardakı möhtəşəm qarşılanmaları, tamaşaçıların ayaq üstə bunu alqışlamaları. Bütün bunlarla Hökümə xanımın həyatın tutuşduranda səhnə arxasında məişət həyatı belə deyə sızıntılı, göynərtili anlar çox olur. Anlar yox. Mən an deməzdim, an ötəridir. Mərhələlər çox olub onun həyatında. Məsələ, valideynlərini vaxtsız itirib. Halbuki valideynləri imkanlı olublar. Bunlara gözəl, məsələ, siz bilirsiniz, yəqin, Hökümə xanım gözəl musiqiçi idi, konservatoriyada oxuyub. Mənim atam köhnə inqilabçılardan idi. Mən tibb institutunu bitirdiyim il onu qərb sərhədlərinə yaxın bir yerə həkim etdilər. Ailəmiz oraya köçdü. Mən Moskvaya aspirantoriyayım.
Bir il sonra vətən müharibəsi başlandı. İsə ölümcül yaralanmış bir halda arxaya köçürülür. Uzun bir müddətdən sonra mən anamı tapa bildim. Elmi işimi qurtarıb müdafiə etdikdən sonra isə anamla birlikdə buraya gəldik. Sonrası da sizə bəllidir. Yaxşı, bəs sizin bu qardaşınız nə oldu? Mənim başım yaşıma görə ağarmamışdır. Atam həlak olur, anam arxaya köçürülür. Qardaşım isə itkin düşür. Hökümənin ulduzu ilk dəfə 23 yaşındaykən parlayır. Özü də bir fotonun sayəsində. Gənc dramaturq Cəfər Cabbarlı bu fotonu görər-görməz qıza heyran olur. Gənc ədib yanılmamışdı. Çünki Hökümənin yaratdığı yaxşı obrazı Almaz filminin ən uğurlu seçimi idi. Hökümə xanım hələ heç teatrda aktrisa olmamış, aktrisalıq eləyib. Yəni, Cəfər Cabbarlının xahişi ilə onu yaxşı roluna çəkiblər. Təəssüf ki, Cəfər Cabbarlı özü dünyasını dəyişdi, o film ekrana çıxanda görmədi. Sonralar Hökümə xanım o rolu teatrda da oynadı. Xatırladım ki, Hökümə Qurbanova təkcə Almaz filmində o yaxşını oynamaqla kifayətlənməyib. Eyni zamanda 1940-cı ildə Səftər Turabovun quruluşunda Bahar piyesi tamaşa hazırlanıb. Sonra onun əsasında Məmməd Hüseyn Təhmasib özü senari yazıb. Onu bağışlamaq olarmı da yenə o obrazı ifa edibdir. Bunlar məni bağışlamayacaqlar. Haqları da var. Ancaq bircə sən məni bağışla, Laçın. Səni əl qaldırdığım üçün məni bağışla, Laçın. Anama heç bir şey demə. Qoy o məni ölmüş bilsin. Axırıncı xahişim də budur ki, sevdanın gözlərini aç. Onu mən kör eləmişəm. Bu çox çətindir, mənim canı qardaşım. Sən onun sol gözünü tamamilə kör eləmişsən. Sağ gözü bəlkə də. Ancaq sən məni vurmaqla. Bastır, demə! Hökümə xanımı biz adın çəkəndə ilkin yadımıza onun daha çox tragik rolları düşür. Ancaq Hökümə xanım müxtəlif səbkili rollar oynayırdı ki, onları biz təxminən 4 qismə bölə bilərik. Dramatik rollardır, lirik-psixoloji rollardır, faciə rollarıdır, bir də komediya rollarıdır. Dramatik rolları elə Hökümə xanım bilirsiniz ki, ilk həyat yoldaşı Ələsgər Ələkbərov olub. Onunla evlənəndən sonra Vaqif tamaşasında Tamara rolunu oynayıb. O rolu Baraj Şakinskaya da ifa edib Hökümə xanımda. Dramatik roldur. Sonra məşhur tamaşalardan bir neçəsinin adını çəkə bilərəm. Yuri Osnosdan Viktor Vinnikovun Hind gözəlində Vasil Tsasena oynayıbdır. Mirzə İbrahimovun həyatında həyat oynayıbdır. Közərən ocaqlardan maral oynayıbdır. Xeyr, duaçıyam sənə. Get də, qalib qayıtlı imtihandan. Yazılsın adına min zəfər. Adınla fəxr etsin. Odular öfkəsi. Əlvida, gecəniz xeyrə qalsın. Get, hünər bayrağın göyə ucalsın. Dramatik rollar həm də fəlsəfi mahiyyət daşıyır. Məsələ, Hermionanın adını mən çəkə bilərəm bu rolların içində. Akademi teatrda yox, ümumiyyətlə Azərbaycan teatrında bir dəfə oynanılıb bu əsər. O da akademi teatrda. Tamaşanın
məzmunu bundan ibarətdir ki, başqa bir məmləkətin kralı gəlir dost məmləkətin kralına. Onun da həyat yoldaşı Hermiona'dır. Öz əri bunların şirin söhbətini görür və bundan qısqanır, əmr eləyir ki, onu öldürün və o təzə doğulan uşağı da aparın, atın kimsəsiz bir meşəyə. Bunun da yaxın dostları bunu gizlədirlər, deyirlər öldürüldü, uşaq da atıldı meşəyə, yayğın vəhşi heyvanlar parçaladı. Uzun illərdən sonra bunlar görüşürlər. O görüş səhnəsi belə idi ki, bunun rəfiqəsi Hermiona deyir ki, bunun heykəltaraş heykəlin düzəldi. Bunun əri də, kral da artıq həyəcan keçirir, psixoloji sarsıntılar keçirir. Və pərdənin arxasında gəlirlər, heykəldir, Hermiona'nın heykəli. O tül pərdənin arxasında təxminən 7-8 dəqiqə hadisələr söhbət gedəndə Hökümə xanım heykəl kimi gözünü də qırpmayıb. Hətta o tərpənəndə bütün zal da içindən bir vah deyib hamı, heyrətə gəliblər ki, bu 7-8 dəqiqə necə heykəl kimi dayanıb ki, küpriyi də bir-birinlə öpüşmüyüb, belə deyək də, yəni küpriyi gözünü də qırpmayıb. Azərbaycan səhnəsinin ən yaraşıqlı aktyorlarından biri. İstər səhnədə, istər də real həyatda əsl azərbaycanlı kişisinin obrazını möhürləyən Ələsgər Ələkbərov. O, hökuməni dəlicəsinə sevirdi. Onun elçiliyinə də elə birbaşa özü getmişdi. Malikət xanımsa qarşısında dayanan yaraşıqlı, amma cəmi 23 yaşlı gəncə qarşı od püskürürdü. Bu nə cürət? Bu nə cəsarət, sən bilirsən kimin qapısına, kimin evinə gəlmisən? Bakının ən böyük bəyləri belə izinsiz bu qapıya gələ bilməz. Bu sözləri Hökmə xanımın anası Məlikət xanım qapının qarşısında duran gənc oğlana çox qəzəblə söylüyordu. Amma unutduğu bir şey vardı. Ananın qarşısında həm də böyütdüyü hökümlü hökumə dayanmışdı. Onun cavabı da ancaq belə ola bilərdi. Əgər ona getməyəcəmsə, deməli başqa heç kim üçün hər sözünü məndən eşitməyəcəksiz. Evdə oturub qarayacağam. Və beləcə onların sevgisi izdivacla tamamlanmışdı. Ailə quranda da bunun müəyyən, belə deyək də, baxtı gətirməyib. İndi ona müxtəlif cür yanaşanlar da var. Ancaq hər halda Ələsgər Ələkbərov kimi çox gənc yaşlarında onun həyat yoldaşı olub. Amma maraqlı burasıdır ki, Hökümə xanımın ən yaxşı rollarında yöndaşı Ələsgər Ələkbərov oynayır. Məsələ, 1941-ci ildə Ədil İskəndərov Səməd Vurğunun Fərhad və Şirin əsərini tamaşaya qoyur. Hökümə xanım Məryəm oynayır. Fərhadı da oynayır Ələsgər Ələkbərov. 1952-ci ildə əsər bərpa olunur. Yenə Məryəm oynayır Hökümə xanım. 59-cu ildə Moskvaya gedirlər. Ələsgər Ələkbərovdan Həsən Ağa Turabov Fərhadı oynayırlar. O Moskvada əsas Ələsgər oynayır. Və Şirini oynayır Hökümə qurbanım. Amma ən böyük sevgilər nədənsə bir andaca bitə bilir. Qısqançlıq ya da adiləşən hisslər. Hökumənin hökmü ilə qalib gələn sevgi zamanla qısqançlığın güdazına gedir. Uzun sürən davalar, Ələsgərin qısqançlığı ucbatından hökumənin itirdiyi başrollar ya da Ələsgərin teatrda digər aktrisaların diqqət mərkəzində olması. Bütün bunların nəticəsi isə ayrılıqla bitir. Bu sevgidən geri qalansa sadəcə bir qız övladı olur. Amma deyilənlərə görə Ələsgər Ələkbərov ömrünün sonuna qədər hökuməni sevməkdən vaz keçmir. Hökumə xanımın faciə rolları. Antoni Kleopatranın adını birinci çəkirik. Ancaq Antoni və Kleopatra 64-cü ildə Tofiq Kazımovun baş rejissor kimi ilk işidir. Xacə, Mardiyan. Hazıram hökmüdar hikmətinizdə. Xidmət edə bilməz mənə xacələr. Sən axtı olmaqla çox baxtiyarsan.
senin arzuların daşı kaynamır. Sen hiç bilirsen mi, ihtiras nedir? Dramatik facia karakterli obrazları mesela Meyit Hüseyin'in Nizami ve Cavanşır piyesinde Afak'la Reyhan'dı. Sonra Seyavuş dramında Hüseyin Cavid'in 1963 ildə, 62-63 il teatr mövzündə Xumar oynuyor. Xumar o dövrə qədər çox aktrisalar oynuyor, əsas Mərsiyə Davudova. Hökümə xanım Hüseyin Cavid poetikasının, estetikasının ifadə vasitələrinə, janr estetikasına, poetika xüsusiyyətlərinə daha yaxın ifa edib bu obrazı. Bəlkə də Antoni pıçıldayır ki, ey Misir İvanı, indi hardasan? O məni bu adla çox çağırardı. Nəyimə gərək şirin yalanlar, dərisi günəşin öpüşlərindən, uzun illərin qırışlarından yanaraq yıpranmış bir qadını de, de kim xatırlayar? Hökümə xanımın faciə rollarında diqqəti cəlb edən cəhətlərdən biri də son dərəcə səhnədə həssas olması ilə səsini bütün tembrdə elə bil ki, bəzən o yüksəklikdə danışırdı ki, rəhmətli Ədil İskəndərov, Tofiq Kazımov danışırdılar ki, elə bil oxuyan kimi 4 oktava səsə malikdir bu adam. O çılğınlığı, o etirası, o harayı verməklə eyni zamanda səsinin ahəngində bir musiqilik var idi. Uzun müddət ayrılığın acısını yaşayan Hökümə xanım taleyinin bozunu rəngləməyə qərar verir. Teatr rəssamı olan Nüsrət Fətullayev onun 25 illik ömrünün ən gözəl rənginə çevrilir. Azərbaycan teatrının cazibədar, istedadlı və acı taleyli aktrisası olan Vəfa Fətullayeva da məhz bu izdivacda dünyaya gəlir. Fəqət zalım ayrılıq yenə də qapının kandarındaydı. Hökümə xanımdan ayrılan Nüsrət Fətullayev aktrisa Ofeliya Məmmədzadə ilə evlənir. Nüsrətin bu adımından qəzəblənən hökümə Ofeliyanın keçmiş həyat yoldaşı, Bir Qalanın Sirri filminin qəhrəmanı kimi tanıdığımız Elşənlə sevgi münasibətləri yaşayır. Bəli, bəzən belə də olur. Eşqə eşq, nifrətə nifrət qarşılığı. Fəqət bu məqamda tərəflərin unutduğu bir nüans var. Sevgi bitibsə, qisas kimdən alınır? Səni görüm tauna düşəsən. Rəhmət, hökmüdar. Sağ gözümdən miskin kölə şişləri qızdırıb, mən sənə gərək dağ çəkəm, dağ çəkəm. De ki, yalan dedim, de ki, Antoni evlənməmişdir. Hökümə xanım Gündüz Abbasovla ailə quranda, Nüsrət Fətullayev də Ofeliya Məmməzadə ilə ailə həyatı qurdular və Nüsrət Vəfanın atası Nüsrət Fətullayev, Akademik Teatrın görkəmli teatr rəssamı, o da Ofeliya xanım almışdı. Deməli, bir növ Ofeliya xanım Vəfanın ögey anası olurdu. Amma səhnədə onun doğma anası rolunu oynadı. Və kökündən, dərindən bilməsən də onu bilirəm ki, Hökümə xanımın biraz içində olan o mənəm-mənəmli təkəbbür Vəfanın həyatına müəyyən soyuqluq gətirdi. Yəni, Vəfa ailə həyatı qurmaqda o müəyyən problemlər Hökümə xanımın o çox güman ki, onu aktrisa kimi görmək istəməməsindəndir. Bir kökü də onunla bağlı idi. İndi o bir kökü də nələrlə bağlıdır deyə bilmərəm. Bir addım atsanız bu şərtdən kənar, bu eşq aləmində namərlik olar. Şaha layiq mıdır belə pis bir ad? Onsuz da gözümdə heçdir bu həyat. Bil ki, qarşındakı bir hökmüdardır. Əlimdə qanun da, quvvət də vardır. Yox, yox, xəta çıxdı şahın dilindən. İpəkdən yumşaqdır onun ürəyi. Bir sənsən dünyada fikri, diləyi. Yalancı kahin, səni ruzigar, görün bu dünyada külə döndərsin, cəhənnəm oduna səni göndərsin. Hökümə xanım həm də lirik psixoloji üslublu aktrisaydı. Psixoloji rollar oynamışdı. 1900
tutaq 67-ci ilə qədər onun ən parlaq rolu lirik psixoloji üslubda mənə elə gəlir ki, Şıxəli Qurbanovun Sənsiz əsərində Sevinçdir. Orada 4 ifaçı vardı. Tofiq Kazımovun unikal quruluşlarından biriydi. Qoy hamı eşitsin ki, mənim Tərlanım günahsızdır. Mən onu tapmalıyım. O 18 ildir ki, bu xəbəri gözləyir. Mən onu torpaq altında yatan minlərlə günahsız müqəssirlərin içində olsa belə tapacağım. Qulağına pıçıldayacağım. Qalx, qalx, mənəm, mən sənin sevincin. Qalx, mənim həyatım. Qalx, mənim nakam məhəbbətim. Qalx, qalx, sənə bəraət, bəraət verilmişdir. 4 nəfər oynuyordular. Tərlanı oynuyordu Məlik Dadaşov, Sevinci oynuyordu Hökümə Qurbanova, Maralı oynuyordu Səfura İbrahimova, Fərhadı oynuyordu Həsən Ağa Turabov. Final belə idi. Akademik teatrın səhnəsini görmüşsünüz də. Sol cibidən çıxırdı Hökümə xanım. Məlik Dadaşov da təxminən 12-14 metr dərinlikdə yuxarıdan da bir işıq yanıb sönürdü. Bu, dəmir yolun işıqları idi ki, birazdan qatar yola düşəcək. Mizanı Tofiq Kazımov elə qurmuşdu ki, Hökümə xanım gəlirdi, zalın qabaq sırada oturanlar bəlkə profildən onu görürdü. Amma arxa sıralar ümumiyyətlə Hökümə xanımın çiyinlərini görürdülər. O Tərlan deyildi. Tərlan çönürdü. Məlik Dadaşovla bunların təxminən dəqiqə yarımlıq hərəkət dialoqları vardı. Bu hərəkətlə Hökümə xanımın çiyinlərini atmaqla o sevincin, bütün o sevincini, 19 illik həsrətin təntənəsini necə oynuyordu sözsüz. Və bu hərəkət plastikasında qəmli, həzin, çox qəribə bir kövrəklik vardı. Buradan səsinin həzinliyinə keçirdi və bir neçə addım Tərlana doğru atırdı. İnanın, bu səhnədə zalda oturanların əksəriyyəti önkürürdülər. Anlada bildiyim və bilmədiyim çox kədərlərin adıdır qadın. Sevdiyinin xəyanətini içinə gömüb qüruruna sarılandı qadın. Bətnindən çıxarıb əzizlədiyini qara torpağa gömən və buna dözən anadı qadın. Qızı Vəfanın ilk izdivacından belə narazı idi Hökümə xanım. Vəfanın həyat yoldaşı onun səhnəyə çıxmasını istəmirdi. Hökümə xanım isə əksinə. Nəhayətdə mübahisələr ailənin dağılmasına səbəb olur. Və teatr dünyasının ən kədərli sevgi hekayələrindən biri. Vəfa Fətullayeva ilə Fuad Poladovun eşq macərası. Ancaq təəssüf ki, Hökümə xanım qızının bu seçimini də dəstəkləmir. Arayasa qəddar ölüm girir. Xərçəng xəstəliyindən əziyyət çəkən Vəfa Fətullayeva cəmi 42 yaşında ölümə xoş gəldin deyir. Hökümə xanımın müsibətlərindən biri oldu ki, mən bunun canlı şahidiyəm. Çünki Vəfa rəhmətə gedəndə Vəfanı bastırmağa yer tapılmırdı. Həsən Turabov döymədiyi qapı olmadı. Axır Bakı Sovetinin nümayəndəsi ilə getdik. Və orada dedilər ki, bu ağacı kəsmək olmaz. Turabovla getdi yaşıllaşdırma idarəsinə, xahiş elədi Turabovun hörmətinə görə. Gəldilər, ağacı oradan çıxartdılar, başqa yerə apardılar əhməyə və Vəfanın qəbri orada oldu. Və Hökümə xanım bilmədi ki, Vəfa dünyasını dəyişir. Çox qəribədir ki, Hökümə xanım az filmə çəkilib. Çox təəssüflər olsun. Bunun da mənim aləmdə, mən sonra indi vaxt düşdükcə o kino adamları ilə söhbətlərimdən olmuşam. Çünki mən Hökümə xanımla özümün şəxsi söhbətlərim çox az olub. Rəsmi o da biraz. Çünki Hökümə xanım belə o teatr şunasından söhbət eləməyə zadı da xoşlanırdı ki, bu dünənki uşaqdır, mənlə nə danışır. Belə yanaşırdı bizə, həqiqi. Belə salam da verirdi mən çox böyük. Nəzakətlə salam alırdı, amma yanımızda dayanmaq istəmirdi ki, uşaqla mən nə söhbət eləyəcəm. Mən yəni belə loru dildə belə deyirəm. O artıq onun sözü tuturdu Mehdi Məmmədovla, onun sözü tuturdu İnqilab Kərimovla, Cəfər Cəfərovla və s. Bu qənaətə mən gəldim ki, Hökümə xanımın filmə çəkilməməyinin, az çəkilməyinin bir səbəbi onun kifayət qədər öz sənətinə tələbkar olmasından irəli gəlir. Bir neçə rola Hökümə xanımı çağırıblar. Lakin o rejissor ki, bu belə olacaq, bu belə olacaq, bu deyib belə sözləri tutmuyor.
Yani Hökümə xanım rol acı döyüldü. Hökümə xanım bir də o nadir aktrisalardandır ki, Hökümə xanım təkcə gözdən 5 dəqiqə, 10 dəqiqə tamaşada oynaya bilirdi. Gözdən, baxışla. Tanrı buna elə gözlər vermişdi ki, işıq saçırdı. Səhnənin hansı küncündə olsa, Hökümə xanımın gözü orada parıldayırdı. İfadəli, tutumlu, dəyərli və hadisələrin mahiyyətinə qovuşuq cəhətdə çox harmonik vəhdət yaradırdı və Hökümə xanımın elə məlahətli baxışları da bizə söz deyirdi sanki. Mən oynadığım qəhrəmanların heç birinə bənzəmirəm demişdi Hökümə Qurbanova. Bəlkə də haqlıydı. Hər kəsin mənində yalnız özünə bəlli olan gizlinlər var. Mənə görəsə oynadığı rolların hər birindən bir parça vardı Hökümə Qurbanovada. Ya da bütün obrazların kədəri onun kədərində cəmlənmişdi. Hökümə xanımla cavan vaxtlarından verdiyi müsahibələrdə, rejissorlarla elədiyi söhbətlərdə, hətta Mehdi müəllimdən də xahiş edib, Ələsgər Şərifovdan da, Tofiq Kazımovdan da ki, mənlə Maqbet əsərini qoyun, Lady Maqbet oynamaq istəyirəm. Nə isə alınmıyor. Çox təəssüflər olsun ki, onu Mərahim Tamaşa qoydu. Çox təəssüflər olsun. Tamaşa da zəif çıxdı. Hökümə xanımın Lady Maqbeti də o döyüldü, Məlik Dadaşovun Maqbeti də o döyüldü. Yəni artıq o dövrdə Hökümə xanımın gör, neçə yaşı vardı. Artıq Hökümə xanımın o ehtirası qalmamışdı. O içindəki enerji yükü o döyüldü. İnsan dediyin həm də tale oyununda bir oyuncaqdır. Bəzən qeyri-ixtiyari özünü taleyin ağuşuna atır. Çünki sınaqlara tab gətirə bilmir. Buyur, qarşındayam, et etmək istədiyini deyir. Atası Nüsrət Fətullayev vəfanın ölümündən cəmi 2 ay sonra dünyasını dəyişir. Hökümə xanımsa vəfadan sonra dünyanın vəfasızlığına cəmi 1 il dözə bilir. Əvvəlki hökmü qüruruyla taleyin onun üzünə bağlayacağı pərdələrin qarşısında dayanır. Günəşin şəfəqləri bol olanda gözlərimiz daha çox qamaşır. Onun da şöhrəti artıq göz qamaşdırırdı. Və taley hökmüran hökmənin oyununu bitirməli idi. O öldü və oyun bitdi. Amma hökmənin taleyi heç vaxt unudulmayacaq. Axı ölüm vurduğu yeri nə günəş, nə də soyuq vurmaz. Çünki bağlanan pərdələr çox qalındı.